Müdafiə Nazirliyi son günlər vətəndaşların sosial şəbəkələr vasitəsilə müharibə veteranı adının verilməsi ilə bağlı yayımlanan müraciətlərinə cavab verib. Müdafiə Nazirliyindən Yeni Avazkama bildirilib ki, bəzi şəxslər müharibə veteranı adının verilməsi ilə bağlı əsassız tələblərini sosial şəbəkələrdə yayımlamaqla ictimaiyyəti çaşdırmağa və aidiyyatı qurumlara sosial təsir göstərməklə məsələnin həllinə nail olmağa çalışırlar. Bildirilir ki, səfərbərliklə cəlb edilən bəzi vətəndaşlar tamamlama məntəqələrində olduqları üçün birbaşa döyüş əməliyyatlarında iştirak etmədiklərinə görə onlara müharibə veteranı adının verilməsi Nazirlər Kabinetinin müvafiq qərarının tələblərinə uyğun deyil. Qeyd edək ki, bu mövzulə bağlı vətəndaşlardan daxil olan bütün müraciətlər əsasında məlumatların araşdırılması və qeydlərin düzgünlüyünün dəqiqləşdirilməsi işi davam etdirilir, deyə Müdafiə Nazirliyindən bildirilib. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıçı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.